Bağışlayan ve mehriban Allah'ın adıyla. Sənədli ve praktik kino yayın mərkəzi təqdim edir. Nə oldu? Niyə saxlamısın? Sür görün. Sürün gedək. İşimiz var, gücümüz var. Nə durub bağırsan, sür də. Sür, sür gedək. Səkkizinci səma. Uşaq vaxtı, hər dəfə Məşhədə gələndə, rəhmətli atam siz hərəm göyərsinlərini görən kimi deyərdi. Bunlar da bizim kimi hərəmi ziyarət eləməyə gəliblər. Amma bura gəlib biz insanların qəm-qüssələrini görəndə, öz qəm-qüssələrini unudurlar. Hərəm xidmətçisi kimi biz insanların qəm-qüssələrini ağaya çatdırırlar. Mənim rəhmətim də sizin kimi məbəd xidmətçisi idi. O heç vaxt dərdli insanlara biganə qala bilmirdi. Ürəyi götürmürdü, kömək eləməyə çalışırdı. Məhəmməd Kasibi. Xalidə Quliyeva. Rəhim Novruzi. Zülfiyə Hüseynova. Qurban Məsimov. Və Mehdi Fəqih. Bəstəkar Səttar Ürəki. Baş operator Məhəmməd Təqi Paksima. Ssenari müəllifi və rejissor Həsən Nəcəfi. Allah Taala bütün işlərimizdə yardımçı, səfərdə ümid yerimiz, ailəmizi qoruyan olsun. İlahi pərvərdigara, bu səfəri bizə asan elə. Məhəmməd və övladlarına... Lütfən kəmərlərinizi bağlayın. İslam şəhidlərinə hörmət və ehtiramımızı bildirərək, sizi taban uçuş şirkətinin Boeing təyyarəsinin kapitanı Cənab Məhəmmədi və heyət üzvlərimiz adından salamlayır, xoş gəldiniz deyirik. Biz 6233-cü reislə Tehran istiqamətində uçuruq. Uçuş müddəti 1 saat 10 dəqiqədir. Hündürlük 33 min futdur.
kızım, sen bu ünvanı tanıyırsan. Bağışlayın hanım, ben bu şehirde yeniyim. Burada durun, taksi tutun gelin, yaxşı. Ay balam, Məşəd böyüymüş ha. Doğrudan da Məşəd. Bizim heç xəbərimiz yox. Gözəl və ucuz otaq istəyirik. Qiyməti neçədir? Xarici qonaqlara bir gecəsi... 130 dolar. 130 dolar. Qurban! Mən ki sizin dilinizi bilirəm. Siz məni xarici qonaq hesab etməyə bilərsiniz. Nə demək istədiyinizi başa düşmürəm. Vəli fərqi yox. Onlar 3-4 günlük gəliblər, ziyarət edib qayıdacaqlar. Bəli. De görüm, hardansan? Haralısan? Aman ofçu, vurma məni. Mən bu dağın ayvara maralıyam. Bəsdir, başa düşdüm ki, Azərbaycandansan. Çox yaxşı. Götür. Bu kağızı doldur. Mən də sizin xidmətinizdə olacaq. Buyur, ortalıqda bir iş yoxdur. 300-400 dolar getdi at elə. 390 doları ziyana düşdük. Lazım idi mənə, Məşəd, ha Məşəd. Gəlməyin, yalvarım vardı sənə. Yox, anamızı tək buraxardı, o da ki... Yüz deyil, davranda. Dur, gəl, gəl. Özünü gözdə boş yerə hissən. Gəl, qızım, gəl. Qoryan, 10 kilometr. Cənab Rəhməti, deyirəm, əməl işlərin də pis deyil. Sən demə həkimlikdən başqa əlindən digər şeylər də gəlirmiş. Nə olub, bir təhər görünürsən? Heç nə, Bakıdan gələn bir ailəyə görə narahatam. Bu şəhərdə qəribdirlər, heç kimi tanımırlar. Qərib niyə olurlar ki? Bu şəhərdə bu qədər adam varkən niyə qərib olsunlar? Bəli. Sol tərəfdə, qırmızı rəngdə. Anı qurbanı. Hara aparıblar. Qurbanı hara aparıblar. Nəyə aparıldı? Göstər. Göstər. Göstər onu. Xahiş edirəm, yalnız bir nəfər daxil olsun. Xanım, oğlumu bura gətiriblər. Bəli, xanım. Qurban, adı Qurbandır. Kimi soruşursunuz? Bir saat olar. Bir dəqiqə, xanım, mən çox məşğulam. Mən sizin nə dediyinizi anlamıram. Xanım, nə olar, məni anlamağa çalışın. Çox məşğulam. Həm də nə dediyinizi anlamıram. Mən bilmirəm, axı siz nə deyirsiniz. Xanım Əhmədi, xanım Əhmədi, görün bu xanım nə istəyir.
Elektrofibrilyatoru gətir. Cəld ol. 200-ə qədər yüklə. Tez. Yaxşıdır. Masaj eləyin. Yenə də, ikinci dəfə. 200-ə qədər yüklə. Yenidən şok ver. Tez. Ağay sənayi, nə edirsiniz? Xanım, mənim oğlum hardadır? Lütfən, sakit olun. Bu spreyi götürün, indi mən həkimi çağırırım. Salam, cənab sənayi. Mən Cəlal Nemətiyəm. Universitet tərəfindən bu hadisədə yaralı olanların vəziyyəti ilə tanış olmağa təyin edilmişəm. Ağa, oğluma nə olub? Təkcə sizin oğlunuz deyil, cənab sənayi. Müxtəlif universitetlərdən toplanmış bir neçə tələbə avtobusla səfər edirlərmiş. Bir neçəsi ölüb, bir neçəsi isə yaralıdır. Sizin oğlunuz isə komadadır. Koma. Onlar narkotik tranziti ilə məşğul olurlar. Puşto dilində danışan Taliban qruplaşmasının üzvləridir. Ağa, mənim oğlum tibb üzrə təhsil alır. Axı onun Əfqanistanla sərhəddə nə işi vardı? Bunu universitetdən soruşmaq lazımdır. Yalnız bunu deyə bilərəm ki, biz orada təhlükəsizliyi qorumaq üçün rəhmət kimi xeyli cavan itirmişik. Nə olub, Hacı xanım? Orada cavan bir oğlan var, istəyirəm ona deyəm. İcazə verirsiniz? Başa düşmürəm, nə deyirsiniz? Qalmayacağım, çox tez gəl. Reanimasiya şöbəsidir, burada görüşə icazə verilmir. Yaxşı, bir dəqiqədən artıq olmasın. Gedin. Burada dur, gəlin. Yenə başlama. Otelin yanındakı mağazalara bax, qayıdın. Tez qayıdın. Salam, cənab həkim. Salam, məni soruşan olmayıb. Məktəbindən zəng vurublar, ağay sənayi otaqda sizi gözləyir. Əlaqə yaradıb, mənə xəbər verərsən. Baş üstə. Salam, ağa. Salam, ağa. Buyurun, xahiş edirəm, zəhmət çəkməyin. İnanın, bu hadisə bizə çox ağır zərbə vurdu. Bir ayağımız burada, bir ayağımız isə oradadır. Buyurun, mən sizə necə kömək edə bilərəm? Dünən xəstəxanaya bir nəfər oğluma dəyməyə gəlmişdi. O mənə bəzi şeylər haqqında danışdı. Mən onu tanımırdım. Nə haqda danışdığımda başa düşmədim. Ümumiyyətlə, cənab Muhammed, məyər mənim övladım sizin tələbə deyildi. Məyər bura dərs oxumağa gəlməmişdi. Bəs siz hara baxırdınız? Niyə oğlumun tələf olmağına imkan verdiniz? Mən sizi çox gözəl başa düşürəm, cənab sənayi. Yox, siz əsla məni başa düşə bilməzsiniz. Ağay Muhammed,
Mən səndən soruşuram ki, mənim oğlumun Əfqanistandan sərhəddə nə işi var? Onlar könüllü tələbələrdən ibarət bir qrup idi. Ara sıra qaçqınlarla görüşə gedərdilər. Onlar özlərini Əfqan uşaqlarına həsr etmişdilər. Bir qrup xəstə uşaqlar müalicə eləyir, bir qrup onlara dərs öyrədir, digər bir qrup isə başqa işlər görərdilər. Axırı nə oldu? Kömək eləyirdi ki, sonra da onu vursunlar. Buna görə narahat olmamalısınız. Siz oğlunuzla fəxr eləməlisiniz. Bu hala inan. Şəkildə gördüyün bu oğlan mənim oğlumdur. Bu əsk qruplaşması tərəfindən şəhid edilən vaxt mən çox əziyyət çəkirdim. Məhəlləmizdə bir molla var idi. Allah ona rəhmət eləsin. Həmişə məhəllə məscidində namaz qılardı. Bir gün bizə gələrək bunları göstərib dedi. Dedi ki, əgər meyvə yetişdiyi zaman dərilməzsə, bax, bunlar kimi çürüyəcəkdir. Cənab sənayi, biz bəzən necə yaşamağı uşaqlarımıza baxıb öyrənməliyik. Qurbanın anasısınız? Hə, madəm. Həkim sizinlə danışmaq istəyir. Həkim məni göndərdi ki, adam gətirim. Sizinlə oğlunuz haqqında danışmaq istəyir. Kimsə olmalıdır ki, biz xəstənin durumu barəsində onunla söhbət eləyək. Başa düşün, xəstəyə dərman lazımdır. Apteka getmək lazımdır. Bir nəfər tapın, biz onu başa sala bilək. Geciksəz həkim çıxıb gedəcək. Bir dəqiqə dayan. Bir gəl bura. Haralısınız? Bakılı. Gəlmisiniz ziyarətə? Hə, həm ziyarətə gəlmişik, həm də oğlumu göstərmək istəyirəm həkimə. Məgər Bakıda həkim yoxdur? Var, niyə yoxdur? Amma çox bahadır. Həm də xeyir eləmədi. Bizə dedilər ki, İranda yaxşı həkimlər var. Həm də dərmanlar ucuzdur. İndi uşağım xəstə düşüb. Qızımı da salıb gətirmişəm yanıma. Bir tərəfdən dil problemi. Lap başımı itirmişəm. Bacı, bu vəziyyətə qızı niyə gətirmişsən? Tək qoya bilməzdim. Bilmirəm, başıma nə çarə qılım. Neçə gündür buradasınız? 3-4 gün olar. Bu neçə günü nə edirsiniz? Bu xəstəxanada bir dənə cavan oğlan işləyir. O bizə çox köməklə elədi. Amma indi onun vəziyyəti mənim oğlumdan da pisdir. Oğlumu bura gətirin. Qurban, adı Qurbandır. Bir saat olur. Bacısı Zülfə ilə gəlmişdir. Mən vəziyyətini bilmək istəyirəm. Xahiş eləm, bax da ora. Çox xahiş eləyirəm. Vəziyyəti necədir? Xahiş edirəm. Bağışlayın, xanım. Əgər icazə versəz, sizə kömək eləyərəm. Çox sağ olun, doktor. Kömək eləmək istəyirəm, amma nə dediyini anlamıram. Nə olubdur, hanım? Oğlum qurbanı bura gətiriblər. Bilmək istəyirəm, əziyyəti necədir. Mənə kömək eləyə bilərsiniz. Onun oğlu burada yatır. O eşitməyən qızla gətirilən oğlanı nəzərdə tutursunuz? Bəli, güclü ürək ağrısı diaqnozu ilə gətirilib. Reanimasiyadadır. O xanım ki, orada dayanıbdır, sizin qızınızdır. Siz verin mənə, mən özüm olaraq kömək eləyərəm. Analizin nəticələrini görməyincə bir söz deyə bilmərəm. Amma çox böyük ehtimalla güclü ürək ağrıları var. Bu isə onun beyninə təsir göstərir. Hipoksiyanın uzun olması onun huşunu itirməyinə səbəb olmuşdu. Onun istifadə elədiyi bütün dərmanların siyahısını mənim üçün gətirin. Bir də yaxınlarının qan analizi lazımdır. Thank you.
göyərçinlər bütün xəstəxananı bürüyüblər. Qutardı xanım. Ana, digərim, oğlun bunları nə cür atırdı? Bu vafaranda üç dəviri hər gün, bir dəfə. Bu didaksindir, demək cümə və bazar ertəsindən başqa gündə bir tabletka, iki gündən bir də yarım tabletka. Bu da frazmatda hər gün səhər-səhər bir tabletka. Siz gedin həyətə, mən gedim oğlun ürəyinin əksi fotosu hazırlaşıb. Gedim görüm doktor nə deyir, həkim nə deyir. Siz gedin həyətə, mən də gəl. Qızım, yaxşıda şeyləri gedək. Atacan, siz çoxlu mayə qəbul edin. Diqqətli olun ki, xəstəliyiniz güclənməsin. Yaxşı? Allah amanı. Qış! Ay kişi, sən də bəkar qalmırsan. Bu Allahın heyvanları ilə nə işin var? Görmürsən, rəhmət. Bu qışlar bizə yaman zəhmət verir. Onların hamısı rəhmətdir. Zəhmət yox. Yox, o sənin üçün rəhmət ola bilər. Yaxşı, amma bizim üçün zəhmətdən başqa bir şey deyil. Gəl anacan, gəl. Gedək. İnşallah müalicənizi düşərgədə davam elətdirərsiniz. Buyurun, Allah amanında. Yəqin ki, bununla da keçib gedər. İnşallah. Sağ salamat. Çox sağ olun. Bunlara görə zəhmət çəkdiniz. Təşəkkür edirəm. İnşallah bir-iki gündə uşaqlar digər ləvazimatları yola salarlar. Çox sağ olun. Tez tərpənin ki, hava işıqlı ikən ora çata bilərsiniz. Salam, bacı. Niyə tək qalibsən? Neçə nərə söz səndən soruşaram? Yaxşı qulaq az, diqqətlə mənə cavab ver. Ay Allah, lap yadından çıxmışdı ki. Onu necə başa salacaq? Nə xəbər oğlum? Mənə yaxşı qulaq az. Neçə nərə sual sənlə varımdır, soruşacaq ən. Qəşək cavab ver mənə. Nə olub? Heç nə olmayıb. Əgər istəyirsən, qurban yaxşı olsun, tez yola düşsün, mənə gərək kömək eləyəsən. Mənə deyirəm, bu şəhərdə adamız var. Qurban başına nə isə gəlib? Heç nə, anacan, heç nə olmayıb. Bir müşkil qabağa gəlib, bəlkə qurban neçə gün, neçə həftə, bir ay burada qonaq olar. İstəyirəm görəm, bu şəhərdə tanışız var, onun yanında qalacaq. Yox, heç kim yoxdur. Biraz çətin oldu. Heç nə gələn olma, qoy görüm nə inəyə bilər. Xanım, sizi bir dəqiqə olar. Heç nə yaran olma. Mən özüm işlərimi görürəm. Xanım, qızım, mən Azəri dilini bilirəm. Əgər bundan sonra bu xanıma bir söz demək istəsən, mənə buyur. Cənab Sənayi, axı sizin də burada xəstəniz var. Qızım, elə-elə ki, başa düşməsin. İcazə ver, onların xəstəsi ilə maraqlanın. Yaxşı, onda icazə verin, həkimlə danışın, sizi qəbul eləsin. Çox sağ ol. Bacım, mənim adım Rəhmandır. Belə görünür ki, bu xəstə tezliklə sağalan deyil. Çünki onun ürəyi normal insan ürəyindən 3 dəfə böyükdür. Bəs indi nə olacaq? Onları daha sərt günlərə hazırlamalısınız. Nə demək istəyirsiniz? Biz onun beyindən qan sızmasının qarşısını almağa çalışırıq. Amma əgər ürək problemi həll olmasa, yeni fəsadlar yarana bilər. Ağa Rəhman, nə olur? Biraz duz işitdə hər zadın. Heç olmasa oğluna baş çəkə bilər. Bir neçə dəqiqəliyə olar. Amma uzun çəkməsin. Danışdım. Gəl uşaq, gör gedək. Qurban. Ay qurban. Salam oğlum. Axı biz danışmışdıq ki, sən bizdə müğayət olacaqsan. Amma. Necəsiz? Yaxşı. Həkimlər nə deyir? Hər şey yaxşıdır. Sən sağ ol. Ağa Rəhman bizdən ötürü çox əziyyət çəkir. Salam. Heç zaddan narahat olma. Hər şey yaxşıdır. Xeyli məmnun. Zülfiyə hərdədir. Həddədir. Cənab Sənayi. Bu dərmanları aptekdən almaq lazımdır. Və zəhmət olmasa rəhmətin şəxsi əşyalarını aşağıdan götürün. Mənim bacım, tez ürün gedək. Ağa Rəhman, mən bir dənə uşağa deyim, gəlirəm.
bağlamasın. Qurban, özünə müqayət ol. Mən getdim. Gedək. Zəhmət olmasa, yaxşı-yaxşı yoxlayıb sonra yığın. Deyəsən, bu çantada onundur. Helikopterdəki uşaqlar gətirdi. Dedilər ki, bu da rəhmətin əşyalarıdır. Tapdın bunu. Gəl otur. Gəl. Salam. Yaxşı xəlvətliyirsiniz. Əziyyət çəkirsən. Bu nə sözdür ana? Mən də Bakıya gələndə sən mənim əziyyətimi çəkəcəksən. İnşallah, gözüm üstə yerim. Çay soğuməz. Biraz səbirliyim. Xoşuzə gəldi təminlə. Biraz götürün məndə çox. Anandır? Anandır. O da yəqin sənsən. İndi anan yəqin qocalıb. Yox, indi də qocalıb. Heç zaman qocalmayacaq. Qurbana yetişirlər. Siz də nigaran olmayınız. Gediniz otelə biraz dinləyin. Özünüzü görməyin. Bu da mənim telefonumdur. Hər zaman işiniz olsa mənə zəng edin. Sağ ol. Mən getdim. Allah amanında. Xuda hafiz. Ağay Cəvadi, mən rəhmətinin cibində bir çək gördüm. Deyəsən, xəstəxananın hesabına pul köçürür. $1000 deyirsiniz? Bəli. Hə, rəhmət bu pulu Bakıdan gələnlərin hesabına köçürülmüşdür. Necə məyər? Yox, heç nə. Özlərinə demişik, sabah yenə xəstəxananın hesabına pul köçürməlidirlər. Əgər onları görsəz, bir də deyərsiniz. Cənab Cəvadi, bir şey eləyə bildiniz? Onların siğortası yoxdur, qohum və dostları da yoxdur. Buna görə də hər şeyi nəqd ödəmək məcburiyyətindədirlər. Təki səfirliyə zəng vursunlar, bəlkə kömək elədilər. Səfirlik bir-iki gün tətildədir. Oğlanı da yerindən tərpətmək mümkün deyil. Bu problemi həll eləmək üçün bir çıxış yolu olmalıdır axı, cənab sənayi. Özün bilirsən ki, bura özəl xəstəxanadır.
Əgər mən hər kəsin problemini həll eləməyə çalışsam, onda xəstəxana fəaliyyət göstərər? Düzdür. Sözlərində həqiqət var. Onlar tanışlarındır, tanışdan da yaxındır. Onlar insandılar. Salamata. Deyəsən, yenə təngi nəfəs olmağa başlamısan. Yaxın günlərdə səni qəbula yazdıraram, gəlib müayinə olunarsan. Mənə görə narahat olma. Əgər imkanın olsa, evə baş çək. Evdə cəmaatın biraz nəzir niyazı qalıb. Onları... Gətirmişəm, atacaq. Nə vaxt yola düşürsən? Sabah, ya da öbürsü gün. Getməsən olmaz. Ata, niyə narahat olursan? Bu qədər insan bura gəlir ki, narahatlıqdan xilas olsun. Sənsə burada ola-ola, mənə görə narahat olursan. Ondansa mənim üçün dua eləyib, adımı bu dəftərə yazsan yaxşı olar. Məni qınama, oğlum. Sən mənim üçün həyatda hər şeydən əzizsən. Əllərindən öpərəm, ata. Mən səndən biraz pul götürmək istəyirəm. İnşallah ki, xeyirdir. Hə, xeyirdir. Çox sağ ol, ata. Sənə zəng vurmamışam məni günahlandırasan. Qurbanın dərmanlarından ötürü pula ehtiyacım var. Başa düşürsən? Nə bəhanə? Nə bəhanə? Neçə illərdir ki, uşaq xəstədir? Nə dəxli var onu bura gətirməyimə? Alo? Alo?
Buyurun. Çok sağ ol. İki tane de keks ver. Ne kadar ediyor? 180 TL. Ağa ağa biri düştü. Sağ ol. Al götür oğlum. Git. Hacı ağa, size bir zəhmət verəcəm. Kermandan yanımda əmanət gəzdirirəm. Bu əmanətə görə çox narahatam. Qonşularımdan birinin sıxıntısı var idi. Özü Məşədə gələ bilmədi. Mənə verdi ki, ağanı ziyarət eləyəndə zərhin yanına qoyum. Bir neçə dəfə cəhd eləsəm də, izdihama görə mümkün olmadı. Qabağa gedə bilmədim. Əlim ağanın zərhinə toxunmadı. Sizdən bunun zəhmətini çəkməyi xahiş edirəm. Allah köməyiniz olsun. Çox sağ olun. Ağa! Ağa! Bağışlayın. Hərəmə girmək mümkün deyil. Bizim əvəzimizə ziyarət edin və zəhmət olmasa bunu da zərhin yanına qoyun. Baş üstə, icazə versəydiniz adınızı yazardım. Zərhə pul qoyanda adınız yadından çıxmasın. Ay Rəhman, vay olsun sənə. Sən neyləmsən? Sen neylemsen ay Rəhman. Cemaatin emanetlerini Ağa İmam Rıza'ya belə çatdırırsan. Hastahanadan pul istəyiblər. Bilmirəm bəs edər bu. Bakıya zəng eləmişəm bir neçə günə pul göndərəcəklər. Siz bura qabaq can pul vermişdiniz? Yox, verməmişik. Bunları saxlı, görək nə olur. Bir yerdən kümək alıq. Mənim bacı, bu neçə minci dəfədir gəlirsiniz Məşədə? Neçə illərin həsrətindən sonra birinci dəfədir. Ziyarət elədiniz? Yox, edə bilmədik. Oğlumun xəstəliyi qoymadı. Başımızı yaman qatdı. Pəs getməmişsiniz hələ. Çayız için gedək ziyarət. Yox, ağa Rəhman. Oğlumun burada mənə ehtiyacı var. Mənim bacı, sənin oğlun orada, buradan sənə çox ehtiyacı var. Çayız soğuk. Kızım. Alo aç. Ha
Ey xəstə olan, ey hacəti olan, əgər İmam Rıza sənin dərdlərinə əlac eləməsəydi, səni bura çağırmazdı. Ne olub? Ne istəyirsən? Əzizim, axı sənin orada nə işin var? Salam, ana. Salam. Nə xəbər? Oteldən çıxmışıq. Axı, bu ciki olmaz? Heç zad olmaz. Hamı necə bizdə uçur. Yox. Qoy görüm sizə nə inəyə bilər. Zülfiyyə, rəhmə bir çay süz. Qurbanla nə xəbər? Otur sənə deyim. Allah şükür, yaxşıdır. Mən bu gün nahardan sonra bir yerə gedəcəyəm. 2-3 gündən sonra qeydərəm. Görün bir kəsi tapa bilirəm, qoyum sizin yanınızda qalsın. Əliz ağır bəs. Nəyə baxırsınız? İndiyəcən görməyibsəz adamın qanatı ola. Yandayım, dur. Dur, gələk, dur ayağa. Bir vaxt. Rəhmət! Rəhmət! Haradasan? Hamı səni gözləyir axı. Getdi. Uzun illərdir ki, ağaya nökərçilik edirəm. Həmişə cibim cəmaatın verdiyi nəzir niyazından dolu olub. Bütün bu illər ərzində dərdi başından aşan çoxlu ziyarətçi gördüm. Amma axır bir neçə gün ərzində onların nə çəkdiyini başa düşdüm. Bəzərin əl hərəmdən üzüləndən sonra bu hərəmə pənah gətirirlər. Bir ata üçün burada durub, deşi-deşi olmuş olduğuna baxmaq çətindir.
Çok çetin sınavda. Hacı Abbas. Hacı Abbas. Ben işimin harasında yanlışlığa yol verdim. Ümit varam dediğiniz kimi değil. Sen illerle ağanın nökeri olmuşsan. Savabını alacaksan inşallah. Dünün gece Allah'tan min defa ölüm istedim. İllerdir ki bu ziyaretçileri görürüm. Artık onları görmeye benim için adet açıldım. Deyirəm, bəlkə bu adət mənim onlara etinasız yanaşmağıma səbəb olub. Olmaya bu uşaq mənim etinasızlıqlarımın cəzasını çəkir. Ağa Rəhman, pis fikirləri başından çıxart. Yuxarıdan gələn hər bir şey hikmət üzündən olur. Ola bilsin, rəhmətin bu hala düşməsinin özünə məxsus hikməti var. Hacı Abbas. Niyə məhz mənim adam olmağım üçün rəhmət bu hala düşməlidir? Bir bax, bizim xidmətində durub nökəri olduğumuz ağanın hər gün minlərlə ziyarətçisi və dərdli qonağı var. Bəziləri istədiklərini alıb gedir, bəziləri isə yox. Bilirsən indi kimin yanında olmalıyıq? O kəsin ki, iltiması duası və sınıq qəlbi var. Kim buran əli boş tərk eləyib ki? Heç kim. Güclü ol ki, Allahın qəzavı qədərinə razı ol. Maşın tutdum, gəldim. Dedim İmam Rıza, Farsı bilirəm də. Ağa Rəhman, neçə gündür xəstəxanadasan. Amma dilim gəlmir, soruşam niyə? Pasportlarınızı sifarata yolladım təmdidə. Mən çox fikirləşirəm ki, bu nigaranlıq, narahatlıq bütün insanlarda eyni cür baş verir. Bəlkə elə ona görədir ki, ata-anaları tez tanımaq olur. Həmişə nigarandılar. İstəyirsən, nə biləsən? Rəhmət mənim oğlum. Bilirəm. Amma başa düşmürəm ki, niyə məndən gizlətdi. İndi ki bildin, nəyə biləsən? Nəslim İranlıdır. Anam Sərəvdan idi. Deyirlər, Məşəd kasıbların Məkkəsidir. Ölənə qədər buranın həsrəti ilə yaşadı. Çox qoçaq arvad idi. Qohumlara, qonşulara kömək edərdi. Sədinin bir gözəl şeiri var. Həmişə oxuyardı bizimdir. İndi başa düşürəm ki, əgər bir insan başqasının dərdini özünki bilsə, necə ki sən etdin, oğlun etdin, onda heç dərd də qalmaz. Hər şey çox rahat olar. Bəlkə Allah Taala insanlara dərdi, kədəri ona görə verib ki, Cənab Sənayi, inanın ki, yazdığım dərmanlar artıq təsir eləmir. Əgər belə davam edəsə, müalicə nəticəsiz olacaq. Əgər gələn dəfə fərqi yoxdur, bir saat, bir gün, bir həftə sonra belə olsa, biz ona heç cür kömək eləyə bilməyəcəyik. Ağa Rəhman, mən uşağın anasıyam. Bilmək istəyirəm, nə hadisə baş verib. Mənim bacım. Qurbanın halı. Yaxşı da. Bu cür gəlsə qabağa. Mənim dəyinə ona. Cənab Sənayi, sizi reanimasiyaya çağırırlar. Thank you.
Nasıl olur? Mən heç nə bilmirəm. Zəhmət olmasa qeydiyyat şöbəsinə yaxınlaşın. Həkim gəlib sizi görəcək. Salam. Salam. Bu, Rəhmət Sənayinin atası Cənab Rəhman Sənayidir. Rəhmət mənə nəsə olur? Bu cənablar həkimlər kollegiyasının üzvləridir. Çox gözəl. Ümidvaram ki, sizlə rahat danışa bilməyimiz üçün yetərincə səbirli insansınız. Sizi dinləyirəm. Mən səbirliyəm. Rəhmət ölür. Cənab Sənayi, inanın ki, oğlunuzu xilas eləmək üçün mümkün olan hər bir vasitədən istifadə elədik. Salam oğlum. Eşittim ki, etmək istəyirsən. Hə? Bu gün çox ağır gündür. Rəhmətli anam gözümün qabağından çəkilmir. Bilirsən oğlum, analar həyat verməyi atalardan daha yaxşı bacarırlar. Bütün bu illər ərzində yadıma gəlmir ki, bir dəfə də olsa mən otağa girəndə sən ayağa qalxmayasan. Yox. Bilirəm, yorulmuşsan. Nə gözəl olmuşsan, oğlum. Ömür boyu Allaha yalvardım ki, axırım yaxşı olsun.
Ama sen oğlum, sen yaxşı yaşadın. Hem de yaxşı sonluğla bitirirsen. Bitirirsen oğlum. Sənə paxıllığını tutur. Dünya çox qəribə dünyadır. Ata oğluna həsəd aparır. Oğlum, özün başladın, özün de bitirmelisin. Əvvəl gedək ziyarətə. Orada Məşəd Rəhmanı da görək. Sonra gedər ya raporta. Gəl. Gəl, mən qapını açım. Ehtiyatlı ol. Yaxşıdır. Maşallah, nə yaman gözəlləşmişsiniz. Xoş gəlir Fodina. Yaxşı, ağırım. Əlini rəyəsinə qoy. Birinci kərə ziyarətdə nə dua eləsən, aha qəbul edər. Dua elə. Uşaq vaxtı, hər dəfə Məşhədə gələndə, rəhmətli atam siz hərəm göyərsinlərini görən kimi deyərdi. Bunlar da bizim kimi hərəmi ziyarət eləməyə gəliblər. Amma bura gəlib biz insanların qəm-qüssələrini görəndə, öz qəm-qüssələrini unudurlar. Hərəm xidmətçisi kimi biz insanların qəm-qüssələrini ağaya çatdırırlar. Hə, çox gözəl. İndi ki, yaxşı oldun. İstədiyin yerə uçub gedə bilərsən. Hə, uç. Aleykümselam. Necəsən, qızım? Bəh, ağurban. Yaxşısən. Xeyli məmnun. Allaha çox şükür. Vizamızın vaxtı tamam oldu. Fikirləşdik ki, getməzdən əvvəl buranı ziyarət edək. Həm də sizi görək. Razı deyirdim zəhmətinizə. Məni bağışla. O qədər başım qatışdı ki, sizi evə çağırmadı. Ağa Rəhman, mən sizi çox gözlədim. Çox axtardım. Tapa bilmədim. Mən sizinlə danışmalıyam. Xahiş edirəm. Mənim sizə deyiləsi çox sözüm var. O gün bura gəldim ki, səni görəm. Çox axtardım. Hər yeri gəzdim. Amma tapa bilmədim. Elə bu? Bilsəydim, heç zaman razılıq verməzdim. Onda nə olar? Bilmirəm. Heç olmasa yanında xəcalət olmazdım. Qızım, gə
gel buraya. Gel. Bunu tut, koy. Uçut. Uçut gelsin. Halide Hanım, bir xahişim var. Bəzi zamanlar qurbanı rəhmət çox. Ağa Rəhman, sənə bir söz demək istəyirəm. Qurban. Aycan. Yaxına gəl. Nədir? Bura gəl. Zülfiyə, keç dalıya. Dalıya keç. Yaxına gəl. Aç köynəyi. Dedim köynəyi aç. Niyə ana? Yavaş yavaş. Cənab sənayi, inanın ki, oğlunuzu xilas edilmək üçün mümkün olan hər bir vasitədən istifadə edək. Əgər 1%, heç olmasa 1% onu xilas eləmək mümkün olsaydı, axırı belə olmayacaqdı. Universitet tələbələri özlərini elmin inkişafına həsr ediblər. Transplantasiya mövzusu onlar üçün çox önəmlidir. Rəhmət də həmin tələbələrdən biridir. Ağa Rəhman, qulağını qoy oğlumun sinəsinə. Sinəsində diridir. Mən olduğum yer var, ha. Orada da çoxlu dualar qalır. Mən özümlə təkcə ürəyə aparmıram ki. Mən özümlə çoxlu göyərçin aparıram. Göyərçin. Sən ki, bu quşlara bu qədər qulluq edirsən, yadından çıxartma ki, onlar bizim dostlarımız, hərəmin xidmətçiləridir. Həmişə onlara salamdır. Allah Taala bütün işlərimizdə yardımcı, səfərdə ümid yerimiz, aləmimizi qoruyan olsun. İlahi pərvərdigara, bu səfəri bizə asan elə. Məhəmməd və övladlarına salam göndərin. Lütfən kəmərlərinizi bağlayın. Sizi taban uçuş şirkətinin Boeing təyyarəsinin kapitanı Cənab Məhəmmədi və heyət üzvlərimiz adından salamlayır, xoş gəldiniz deyirik. Biz 6233-cü reislə Tehran istiqamətində uçuruq. Film 2011-ci ildə Salam Studiyasında dublaj olunmuşdu. Dublajın rejissoru Emin Abbasov, rejissor assistenti Vüsal Məmmədov, tərcümə edən Şahin Yahyayev, inzibatçı Vaqif Aslanov, səs rejissorları Eldar Nəzarov, Xətayi Əli,
dublajın direktörü Emin Abasov. Filmi səsləndirdilər Gülnarə Zülalova, Pərviz Məmmədrzayev, Vüsal Xalıqoğlu. Texniki dəstək Pikmus Production.